Bal min bir dərdin dərmanıdır. Astaranın Miki kəndi təmiz balın ünvanıdır desək yanılmarıq. Arıçı Vüsal Hüseynzadənin min bir zəhmətlə ərsəyə gətirdiyi bu balı aşağıdakı nömrəyə zəng vurmaqla əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. Falçılar bəzən əksər hallarda həyatımızla bağlı bəzi məqamları düz deyir və ya gələcəkdə baş verəcək proseslərlə bağlı doğru proqnoz verir. Bəs bunun səbəbi nədir? Dostlar, videonu sona qədər izleyin ki, bu barədə məlumatınız olsun. Videoya keçməzdən öncə bizə dəstək üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Literature Barnum təsiri adlanan teorim əslində falların doğru çıxmasının səbəblərini izah etməyə kömək edir. Bu, eyni zamanda Fourier təsiri olaraq, tanınan nəzəriyyəyə görə fərdlərin xüsusilə onlar üçün hazırlanmış kimi görünən, amma əslində əksər insanlara uyğun gələcək ümumi sözlərdən ibarət olan öncəgörmədir. Belə ki, 1948-ci ildə Fourier dərs dediyi sinifdə tələbələrin hamısına eyni sözlər yazılmış kağızlar paylayır və tələbələrdən bu sözlərin onlara nə qədər uyğun gəlib gəlmədiyini soruşur. Həmin kağızlarda aşağıdakı sözlər yazılmışdı. Stat, başqalarının sizi bəyənməsinə, sizə heyran olmasına ehtiyac duyursunuz. Amma eyni zamanda da özünüzə qarşı tənqidi nöqteyi nəzərdən də yanaşırsınız. Şəxsiyyət kimi bəzi zəif tərəfləriniz var. Amma bunları düzeltmek için çalışırsınız. Öz xeyrinizə çevirə biləcəyiniz halda istifadə etmədiyiniz güclərə sahibsiniz. Zahirən öz güveni tam qaydalara uyan kimi görünsəniz də daxilən narahat və nisbətən zəif iradəyə sahibsiniz. Bəzən qərar verməkdə çətinlik çəkirsiniz. Dəyişikliklər və fərqliliyi üstün tutursunuz. Sərhədlər sizi narahat edir. Statın sonu. Tələbələrdən kağızda yazılanlara 1-5 bal arasında qiymət vermələri istənilib. Sinifdə aparılan ümumi dəyərləndirmənin 99%-ı 5 bal civarında olub. Fourier bu təcrübəsində insanlar üçün ümumi və biraz da onları tərifləməyə yönəlmiş sözləri necə rahatlıqla qəbul etdiklərini göstərib. Bunun əsas səbəbi isə insanların xüsusilə özləri haqqında hər hansı məlumat eşitməyə yönəlmiş kör edici ehtiyaclarının olmasıdır. Bu da fal, astrologiya və bu kimi müxtəlif sahələrə xüsusi marağın yaranmasına səbəbdir. Belə dəyərli dostlar, bir marifləndirici videonun sonuna gəldik. Bizə dəstək üçün kanala abunə olub, videonu bəyənməyi unutmayın. Yeni videoda görüşənə dək, salamat qalın.